kontrabas, violonçı, fortepiano və qabo üçün yazdığı epizod əsəridir. Belə ki, əsər 2010-cu ildə yazılmışdır və ilk dəfə Gürcüstanın Tiflis şəhərində keçirilən Convergence müasir musiqi festivalı çərçivəsində səslənmişdir və bu əsər həmin festivalın adını daşıyan ansamblin bədii rəhbəri olan Matias Arter-ə həsr olunmuşdur. Bəstəkar əsasən bu əsərdə dodekafoniya texnikasından istifadə etmişdir. Beləliklə ifa edirlər kontrabasda Eldar İsababayev, violonçeldə Eyyub Əliyev, qaboyda Elşən Məmmədov və fortepianoda Zakir Əsədov.